Firuz, Firuz. Firuz Bey burada. He. Ben... Bak. Ay benim güzel ana. Gel ben seni bezirem düzüyürem. Hey, hey Allah'da bilmezsin. Ne? Yo ben gitmiyorum. Dedim de beni tike tike dolgasalar gitmedim. Sanır müellimim. Nene ayrı eledi. Nene maskara eledi ki. Nen. Gidelim ona bunu emri silem. Akışkasın aynasını. Bir tane deneyici ben getirmişim o kadını. Ama ne getirmem zaten. Bak tamaşaçılar da yazır. Samir Bey, Elmir müellimin de Ramal Bey'in de dediğinde büyük bir hak böyle var. Böyle bir var. Ben böyle bir hak var. Beni. Tamam var. Mı? Tamam edeyim. Çünkü Gül Hanım'a da siz destek vuranlar. Gül Hanım'a bura ne dâhlı var? Gül Hanım'a bu meseleyi ne dâhlı var? Niye böyle Gül Hanım'a danışırsınız arkadaşlar? Gül Hanım var burada. Ama Hoşqadam Hanım, ben hesap ederim ki o ailede yegana bir problem varsa o da bu nenedir. Bu nana bura gelmeyle o ailenin problemini daha da kabardıb. Öz uşağlarını da çok pis vaziyette koyup. Ona göre de biz hanımın, nenenin yeniden Zaqatala kayıtmasına destek olmalıyız. Bəli, onu Zaqatala kayıtmasına təmin etmeliyiz. Diğer taraftan da bu böyle ictimai əhmiyyət kəsb edəcək. Eğer biz neneni burada yaşayış yerinden təmin etsək, bu rayonlarda kütləvi axın başlayacak Bakıya. Gəlmi bak buraya istəməyə. Ay Seyran Bey, gəlmi bak buraya istəməyə. Biz nənəyə kömək etməliyik ki, o qayıtmalıdır yaşayış yerinə. Balalarıyla, qızlarıyla bağışmalıdır. Biz bunun üçün çalışmalıyıq. Sanır müəllim, mən deyirəm ki, siz o yaşlı nənəyə maddi yardım eləməkdənsə, kömək eləyin, qızını çıxardın oradan. Geçsin evinde yaşayın. Zakat Ağla'ya. Valla ay nene Zakat Ağla'nın suyu, havası vallahi, hiç arada yok değil. Dünyanın en güzel yeridir. O kızı, o kızı orada mehkeme yoluna çıkarsa kaydırsan oraya. Onun için nenin oğlum var, ne buradan çıkmalı. Yok çıkardırız da çıkardırız. Yaşayış uygun orada kıtan verdiririk. Razısan oraya kaydırmak o halde. Çıkardı bilmezsiniz siz onu. Yok onda artık sen behane atarsın. Anacan. Anacan bu ev. Sana çıkardırıq da deyirəm size. Sana o dinler çıkmıyor. Neden çıkardırıq? Hadi məhkəmə yoluna, icranın yoluna çıkardırıq da. İcraçılar var da. Məhkəmə qərarı olandan sonra çıkmasa. Bu Samir Bey niye bu kadar əsəbləşir burada? Belə de deyirsən. Samir Bey ne deyirsən? Deyirəm Elmir Bey evi bəlkə verək özdə Ramazan bayrama biz özəl. Valla Gülxanımı evi eşiği yok idi. Burada hamı Gülxanımı qınıyırdı. Bəli. İndi ne dair Amal Bey? Bəli. Görürsən evi olan getmir. Ama Gülxanım tək kalmıştı. Bəli. Orada onu destekleyen bir adam yok idi. Bir qohum, bir araba sahip çıkmırdı Gülxanıma. Hamı Gülxanımla danışırdı. Kadının evi var, kadın evine getmir. Bu da o demek ki, Samir Bey de onu destekliyor. Ve bu elə xanımlar burada desteklerini heç kimi su ocağından, xoşbəxtliyindən, rahatlığından kaçmır. Bu da o demek ki. Qaçanlar var, qaçanlar var. Qaçanlar var, ya, yani bu o demek değil. De, onu deyirəm de, yani bu o deyil de yani. Düz deyilsin. Mən sizin dediğinizde katılıram. Çünkü xanım burada xoşbəxtdir. Zaqatala da qayıtmak istəmir de. Neyindən göründür onun xoşbəxtliyi? Neyindən göründür onun xoşbəxtliyi? Samir Bey, siz yaşlı başlar. Benim kızım getirdin beni. Gelsin benim kızım benim pullarımı versin. Oturam ben buradakilerde. Getirip, kızınız getirip. Samir Bey de, ben de sizin bir mənəvi oğlunuz olarak ne kömək lazımsa destek gösterir ve qaytarıq siz Zaqatalaya öz evinize. Bu bayaqdan dedi bunu. Bu bayaqdan dedi. Biz dediğimiz nədir ki? Zaqatalaya qaytarıq o şərtlə ki, onun orada təhlükəsizliyi rahatlığı təmin olunsun. Onun da yanındırım ki sizi, onun evində. Razısında düzü mü? Mikrofon. Çıxası deyil, məsələ başqa. Mikrofonu götür anacan. Mən sənin yanındayım. Özünüzdə zulüm altınmayın. O çıxası da deyil. Ona bütün Zaqatala ona dedi ki çox. O çıxmadı. Ya çıxsa da çıxsa deyirəm. Ya şərt çəkilsə əlavə edəm. Çıxsa nə olacaq? Qaydasa? Çıxsa heç nə. Çıxmaz. Nə deyim çıxası deyil. Havacılə deyəndə özümüzə zulüm altındır. Getmək istəmir də. Yeri rahatdır. Yeri başda rahatdır. Özüm bilərsən. Bilərəm. Amma getmərəm. Yaxşı ayana, ayana. Çox üzr istəyirəm Aykan xanım. Bir dənə evladının o evdən çıxmağını da istəmirdi. Çıxıb hara gedəsin? Yanında balası da var. O anadır. O zloy adam deyil. Uşaq da var evdə. Az yaşlı övladınız da uşaq var. Mikrofon. O heç balasının evindən çıxmağını da istəmir. Sadəcə belə deyim. Ayana, bizə bax. Deyirsiniz ki, mənim kızım mənim pulumu aparıb, düzdür? Göstər də bu qızı, bu qızı verir. Aparar, bu aparar, inanıram bu aparar. Samir Bey, siz bu pulunuz sizə verilsə, siz bu pulla Bakıda tək başına, kirayədə necə yaşayacaqsınız?
Mən gedim onun aynası, onun akuskasını sileceğim, onun övünü sileceğim, onun övünü sileceğim, onun paltanı büyüceğim, dolanacağım. Ama mən zakat haline gitmedim. Biz de deyirik ki, bak bu yaşta, bu eziyette niye kalkmanırsınız ki? Neyle bu işleri? Dövlətimiz Gülkimi ev verib sizə. Gülkimi de rayonumuz var, zakat ala. Gedin elə öz evinizde rahat bir şekilde yaşayın da bu yaşta siz ayakta durabilmişsiniz. Hansı evi süpürəcəksiniz, hansı pəncərəni siləcəksiniz? Allah aşkına, hələ ki dolanır. Yo, eləyəməz. Bax, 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 ay ana. Deyo, gəl bura Nurdaniyə, gəl. O qıza bax, evsiz eşsizdir. Evsiz eşsizdir. Gül kimi evim var. Nurdaniyə, al uşağını da götür bu ananı, get ona bax zaqat aladı. Gedirsən? Hə? Getsin səndən, sənə də qulluq eləsin. Ana kimi, anası da dünyasını dəyişdi. Ay, öz balalarına sahib çıxa bilməyib o, öz balalarını idarə eləyə bilməyib o. Kim, niyə idarə eləməyibdir? Ay, xoş qədəm qamsız ola, yaxşı. Onların kör övladlarının əlindən əziyyət çəkənlər o deməkdir ki, öz balalarını idarə eləyə bilməyib. Siz deyirsiniz ki, evlətlərini baxmayıb, nərən bil, nərən deyirsiniz. Amma nərən evlədim, neçə idi, mən pensiya alırdım, kartımı öz kartına keçirib bulma, aparıb qaçıb gedibdir. Məni yerdən məni döyüb, o qızın məni döyüb ki, kəs edib. Bax, bu qonu ki, ərasına doktora deyil onu. Kəskin tədbir verilsəydi, döyməzdi. Ay, bacı, yox, elə şey deyil, mən sizlə razı deyiləm. Elə gözəl ailələrdən elə nankör övlad çıxır ki, adam dəhşətə gəlir. Demək ki, o ailələrin tərbiyəsində hardasa bizim görməyəcəyimiz görməyəcəyimiz qocalar evində bu dəqiqə olan bütün valideynlər demək ki, düzgün tərbiyə verməyənlərdir. Belə çıxır da, qocalar evində nə qədər adam var. Yazırlar ki, Ramal müəllim düz deyil. Yazır, sən axtarıram səhifəsində fikirlərinizi yazın, əziz tamaşaçılar. Anamız Zaqatalaya, dövlətin ona verdiyi evinə qayıtsınma, amma ana deyir, qayıtmıram, burada kirada qalıram. Zaqatala nə gözəl rayonda. Ən gözəl dünyanın gülşəsidir. Dünyanın ən gözəl, inanırsınız, mən necə çox sevirəm. Valla burada İraq olsun, ömrünüz qısalacaq, sağlığınız gedəcək Bakının bu çirkli qazdı, maşınların havasından. Necə idi Bakı deyəm, indi etdən nə getmirdi? Mənə qızım elədi mənə, mənə balaca qızım verildi. Hanım, siz amma zakata aldı olsaydınız, indikindən bir 20 yaş daha gənc görsənərdiniz. İstəyirsiniz Elmir bəy, nə deyirsiniz deyil, Bakının havası suyu buna da dəyib. Mən istəyirəm, Bahar, əgər məni izləyirsənsə qızım, bizimlə əlaqə saxla. Baharın şəklini verin ekrana. Bacısı pərişan da Baharın yerini bilmir. Neçə müddətdir Bahar yoxdur? Bir aydır. Bir aydır Bahar yoxdur. Yoxdur Bahar. O piyanistə əli ilə çıxıb gedibdir. Qulları götürüb çıxıb aradan. Hara gedə bilər? Bilmirəm. Bəlkə xaricə gedib, bir yoxlatdınız mı? Polisə verdiniz mi? Yoxlatmışıq, deyib Bakıdadır. Deyiblər Bakıda. Deyiblər Bakıdadır. Yəni siz polisə müraciət etdiniz mi? Eləmişik, polis deyib ki, Bakıdadır. Bahar, mən sənə müraciət edirəm, ha bala. Haradasan? Bahar, Bahar, ay Bahar, özlə Bahar gəlibdi. Çıx ortaya, ay Bahar. Nə qədər pul aparıb? Mikrofon. Mikrofon. Xoşqədən xanım, yaddaşım itibdir, amma çoxdur miqdalı. 10 min, 20 min, 30 min. Çox olar, çox olar. Ay, bu anam 20 min pullu, haradandır bu qadın aynı ki, ev arasıydı. Nənin torpağımı da gedir, satın nənin adımı olan, nə kredi, 72 manat kredi keçirəm. Nənin nə qınıyor, nən 72 manat kredi keçirəm. Mənim torpağımı da sən, mənim adımı olan torpağı da satıbdır. Ay ana, sənə qurban olun, bir 100 min var idi mi? Var idi. Mənim torpağımı da satıb aparıb gedib də pulunu. Ana, sənin qızın özü mən. Sənin qızın özü mən, Ramalın acığına. Ramal nəlim, nəyə qınamazsın? Heç vaxtı qınamazsın. Ay ana, mən sizi qınamıram. Deyirəm ki, sizə düzgün yolu göstəririk. Xeyir, nəni Allah'da heç kim bilməz. Gülkimi evinizdə, eşinizdə nə köməkdə lazım olsa biz yenə axıra qədər təşkil göstərəcəyik. Ne oldu ay Elmir? 100 mini eşidən kimi başını aşağı saldı. Mən o qara günü daha görmərəm. Xeyir, qara gün görməyi istəmirəm. Bu qocamanı istəmirəm. Qara Zaqatalada yaşanlıqlarım içində nə qara gün? Zaqatalada həyat var, gözəllik var. Özdə gedəcəydim, bayramda da gedə bilmədim. Yəni, Zaqatalada gözəllik var, ana, qurban olum sənə. Yox, sənin ağrının qalmıyor, yox. Baba, bu yox, bu bahar 100 minlən gedibsə çətin qalır. Hə, 100 min, 100 min hara buradır. Mən elə bilim. Baharı tapmaq lazım, baharı tapsın, gətirsin mənim pullarımı. Xanım, o 100 mini hardan alıb yolmuşdur? Hə, onu demək istəyirdim.
Ana, siz o 100 mini Bakıda kazanmışsınız. 100 mini Bakıda kazanmışsınız. Bakıda da kazanmışam. Elini böyle tutup da kazanmışam. Bombon evinde. Ona göre siz Zakatalı'ya kayıtmak istemirsiniz. Öyle ona göre, o pula göre siz Zakatalı'ya kayıtmırsınız. Böyle de şey yok. Bir ilde artık kalsanız 100-200 eliyersiniz. Yok. Aynı Can Hanım, böyle de şey yaxşı eləyir. Burada ne var ki? Kimin istəyi var gəlsin başda qazansın. Yaxşı eləyir ki, bu yaşda sizə qazanmaq nə deməkdir? Bu yaşda gəlsin, dilənsin burada. Çox üzr istəyirəm. Əsas Samir bəy, siz çox yanlış dediniz. Dilənməklə 300 min pul qazanmaq olar. Nə bilim, deyir ki, qazananlar var ay qardaş. Yox, ona inanmıram mən. Yox, mən eşitmişdim ki, dəfələrlə mətbuata yazılıb. Bu çox ayıb bir şeydir. Belə şeyləri tənqid edirik. Belə şeylər olmaz. Sizə dövlət ev verib, bəli. Sizə bu dövlət təqaüd verib. Baxın, bu dövlətin qiymətini bilmək lazımdır, bəli. Qədrini bilmək lazımdır. Bu həqiqətən də biz çox xoşbəxt xalqıq. Bunu bilin, dünyada baş verən proseslərə baxın, terrorlara baxın, şəhərlərdə baş verən nə bilim, yanğınlara baxın. Elə Moskvada son o Kroksda, yəni baş verənlərə baxın o əyləncə mərkəzində. Əzizim, biz çox gözəl, dinç, rahat şəkildə gedib yeməyimizi yeyirik. Gecənin istənilən vaxtında rahat şəkildə küçələrdə gəzirik. Bunun qiymətini bilmək lazımdır. Bu sabitliyi, bu gözəlliyi yaradan birinci növbədə Ali Baş Komandan, Prezidentimiz və hüquq mühafizə orqanlarımız, xüsusilə də Dövlət Təhlükəsizlik Xidməti. Mən hər birinə təşəkkür edirəm və biz hər birimiz onlara borçluyuz. Bu dövlətdə təqaüdüm verilir. Baxın, dövlət ev verir, ev, təqaüdüm verir. Heç bir imtiyazı olmadığı halda. Heç bir, yani, bəli. Sən niyə görə gəlib burada dilənməlisən? Xeyr ola. Niyə? Anacan, inciməm, mən sənin tərəfindəyəm, səni müdafiə edirəm. Sənə də hər cür o qızı tapıb, o səndən götürdüyü pulu mən onu ortaya çıxaracağım. Baharı tanıyıb bilənlər varsa... Lütfen 050-501-0147-yə zəng edin. Xahiş edirəm sizdən. Canlı-canlı Samirə, telefonu mənə verərsən, elə birbaşa. Bahar, sənə səslənirəm. Mənə sevgin və hörmətin varsa, ki sən mənə sevdiyini burada deyib gül çiçəklər gətirmişdin. Əgər məni izləyirsənsə, dərhal efirə bağlan. Dərhal. Mənə anam deyirdin. İndi sənə ana kimi müraciət edirəm. Qızım, mənə... Təcili xəbər ver. Mən o pulu tapıram, əgər aparıbsa bilmirəm, çünki fantastik bir rəqəmdir. Aparıbsa, xoş qədəm xanım. Ay, ay xanım, 100 min məndə yoxdur, sizdə hardan olacaq, siz nə danışırsınız? Xoş qədəm xanım, mən getdim onu, sağdım kartımı, kartımı sağdım, kim dedi, ücret pul nədən? Kartda saydın 100 min. Kartda limit 100 min olmur, axı, heç olur. Ay xanım, siz də gold kartçadan... Zanı mən karta sağdım, pensiyamı sağdım kartıma. Gördüm kartdan çıxardı, öz kartına keçirdi. Yox, burada bir yanlışlığa yol verirsiniz. Yəni, bunu artıq mən... Burada sizinlə razılaşmayacağım. Kartda 100 min manat ola bilməz. Yox, ola bilməz. Yəni, valla... 100 mini bir aparmıyıb da, 50 min... Bu tamaşaçıların yazdığını oxuyun. 50 min, 50 min aparmıyıb. Baxın, mən sizə bir şey deyim. Xanım, kart mənimdə kredit kartım var. Mənə 2 min manatdan artıq vermədilər. Mənim kimi tanınan bir insana 2 min verdilər, valla. Dedilər, maksimum yüksəlsək 3 min olacaqdır. Dedim, valla elə 2 min yetərdir. Mənə sizdən çox verirlər. Hə? Mənə sizdən çox verirlər. Hə, valla, 2 min, mən yalan deyə bilmərəm. Bu sizə 100 min, nə bilim, valla. Tamaşaçılar yazıb, bu Ramal hələ də Gülxanıma dosya yığır. Az qala, bu nədir? Qayıtsın öz yurduna yazanlar da var, qayıtsın yazanlar var. Ondan sonra, ana düz deyir, aha. Qızı əziyyət verir, evdən qovublar, biri yazıbdır ki, ana düz deyir. Amma yazırlar ki, qayıtsın, Zaqatala çox gözəldir. Gəl, ey, mən gedirəm səndən, özdə, mikrofon. Necə? Evdən çıxaracaq. Evdən çıxaracaq. Gedir, hə, gedir. Necə? O dedik, mən 7-də oxuyan, 6-də, 7-də oxuyan oğlum var. Mən çıxıb indi bədiyə gedim. Getməyəcək bədiyə. Nə inəyəcək? Getməyəcək o bədiyə. Getməyəcək. Yox, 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 getməyəcək. O
onun yoldaşı da tutulubdu. O kaynanası ilə yola da getmirdi. Ona görə o dayıları onu getirdi. Mənə zulmlar gəlmək. Mənə elə gəlir ki, Samir müəllim, siz onun Zaqatalada ev problemini həll eləməyə kömək olun. Onun başında. Bəli. Və getsin rahat. O könül xoşluğu ilə orada yaşasın, ömrü də uzun olsun, canı da sağ salamat olsun. Elbir, mən də onu təşkil edirəm. Deyirəm ki, o məsələ həll olunsa qayıdarsınız. Qayıtmır da. Müəyyən bir bəhanə axtarmağa çalışır, yox çıxmayacaq. Onun gözünü elə qorxudurdu ki, qızı. Yəni, anacan, deyirəm, bəlkə bu ev yarışmasına siz də qoşularsınız, Bakıda evin olsun. Sanın əb, siz hələ deyilsiniz, deyil mi? Siz hələ deyilsiniz. Mən nə dedim ki mən? Siz deyilsiniz ki, qayıt murdala. Nə qara gün görmək, mənim 60 yaşım var indi, mən indi 60 yaşımda. Gedim qara gün görüm. Deyirəm ki, o qız çıxdığı halda. Çıxası döyür, hava gerək. Hə, siz elə deyil, mən deyirəm o çıxdığı halda, mən şərt qoyuram ortada. Ay nənə, ay ana. Deyirəm, bir ev yarışması var, Gül xanım, ondan sonra Ruhiyyə. Deyirəm, bəlkə sən də yarışasın. Kimlə yarışacaq indi o? Gül xanım. Qaytarıq onda Gül xanımı. Nə də yarışma, mənə ev lazımdır. Mənim qızım gətirsin, mənə pulunu versin, mən bayaq müddim. Gedib onun evini süreceğim, bunun evini süreceğim, ona gələcəm, dolanacaq, o pensiyon da mənə dəstir. İndi siz pulunuzu istəyirsiniz da qızınızdan konkret, düzdür mü? Nə ev istəyirsiniz, nə başqa bir şey, düzdür? Onu istəyirsiniz? Neyi? Pulu, pulu. Bəli. 100 min istəyirsiniz? Bəli. O 100 min alandan sonra... Baharı tanıyıb bilənlər 050-501-0147. Gəlin siz.